Növbəti mövsüm üçün hazırlıqlarına davam etdirən Fənərbaxça heyətini daha bir ulduz futbolçu ilə gücləndirib. Türkiyə nəhəngi Mərakeşli oyunçu Yusef En-Nesyrini komandaya cəlb edib. 27 yaşlı forvard tibbi müayinədən keçmək üçün İstanbula yola düşüb. Lakin təcrübəli hücumçu ilə imzalanacaq müqabilənin müddəti açıqlanmayıb. Qeyd edək ki, Yusef En-Nesyri 2020-ci ildən Sevilla klubunda çıxış edirdi. Bu müddət ərzində 196 oyunda meydana çıxan Yusef 73 gol və 7 məhsuldar ötürmə müəllifi olub. Eyni zamanda o, Əndəlüs klubu ilə 2 dəfə Avropa Liqasında qələbə qazanıb. 2016-cı ildən Mərakeş millisinə də dəvət olunan oyunçu 73 maçda 20 dəfə fərqlənib. Maraq üçün deyək ki, Fənər daha əvvəl Cenk Tosun və Sen Maksimen kimi məşhur futbolçuları heyətinə qatıb.